bir paylaşmıştım Kamran Ağayev, Şakir oğlu Qazini paylaşmıştım. Onun yoldaşı Gözler 3. Grup 50 deyir, mən videonu hissedirdim. Gedimlər Yasamal icranın yanına, bu döyüşdə olanda, uşaq döyüşdə olanda ki, bəs bizə kömək edir də, uşaq yoldaşın gözü 50 deyir, 3. Grup. Balaca uşağı var 2 yaşında, icra deyir ki, biz o işə baxmırıq. Gedin, yardım edən olsun yönəldərik. Yaxşı, bəs onda nəyə baxırsan sən? Vətən müharibəsi bitdikdən sonra qazi və şəhid ailələrinə göstərilən diqqət, qayğı yüksək səviyyədə olsa da, bəzən xoşa gəlməz hallar da baş verir. Bu mövzu ilə bağlı bir neçə gün öncə sosial şəbəkədə kəskin çıxış edən aktrisa, eyni zamanda şəhid qızı olan Könül Yusif qızı son vaxtlar məmurların qazilərə olan münasibəti haqqında kanalımıza müsahibə verib. Bir çox müraciətlər oldu. Bir, biz qazımızı çəkib paylaşdıq və mənə o qədər qazilərimiz, şəhid ailələrimiz müraciət elədi ki, mən bu çıxışı elədim. Yəni bilirsiniz, kisə biz yaxşıya yaxşı demək lazımdır. Ötən günlərdə icralardan biri haqqında xoş fikirlər söylədim. Niyə? Çünki inanmırdım, deyirdilər inanmırdım. Amma gedim, sosial şəbəkədə izlədim, baxdım ki, bu icra bütün günü şəhid ailələrin, qazi ailələrinin yanındadır. Mən onu necə pisliyim? Yəni bu insan əhali ilə, ərazisi ilə bir yerdədir də, onların dərdinə yanar. Amma bəziləri var ki, məsələn, bir paylaşmışdım Kamran Ağayev, Şakir oğlu qazini paylaşmışdım. Onun yoldaşı Gözler 3. Grup 50 deyir, mən videonu hissedirdim. Gedimlər Yasamal icranın yanına, bu döyüşdə olanda, uşaq döyüşdə olanda ki, bəs bizə kömək edir də, uşaq. Yoldaşın gözü 50-dir, 3-cü qrup. Balaca uşağı var 2 yaşında, icra deyir ki, biz o işə baxmırıq. Gedin, yardım edən olsun yönəldərik. Yaxşı, bəs onda nəyə baxırsan sən? Bilirsiniz, mənə nə ağır gəlir. Yəni, 90-larda bu ağrıları biz yaşamışıq. 90-ları, şəhid ailələri, qazi ailələri yaşamışıq. Artıq biz biraz köhnəlmişik də, bunlar orada qalıb, unutmuşuq. İndi yenidən bu problemlərlə qarşılaşanda adamın şəxsən mənim yaralarımın qasıqları və bugün 90-larda bizim torpaqlarımız əlimizdən alındı. Amma bugün mən deyərdim ki, dünyada ilk dəfədir ki, uzun illərdən sonra bir ölkə döyüşərək öz torpaqlarını geri alıb. Baxın, Rus imperiyası, belə deyim, işğalcı bir imperiyadır. Kırımı Ukraynada bax, bu vəziyyəti yaradıbdır, necə ki bizdə hal-hazırda xan kəndindədir. Amma o, bizdə sülməramlılar kimi gəlib, o da gecə tezi gedəcəklər. Kırımı, Abxaziya, Gürcüstanda, Moldovada, Rigistoriya, yəni bunları illər qala bilmirlər. Amma bugün biz, Allah razı olsun cənab prezidentdən, Əks hücuma keç əmri verdi, əskərlərimizin Allah canını sağ eləsin, şəhidlərimizin Allah rəhmət eləsin, məkanı cənnət olsun. Biz bu dövlətlərin içində yeganə dövlətik ki, biz hücuma keçdik, əks hücuma keçdik. Bu teröristlərdən torpaqlarımızı xilas elədik və özümüzük. İllər darusunda idi ki, hər yeni il deyirdi ki, qismət olardı, yeni il Şuşada keçirərdik. Qismətdir də, biz Şuşadıyıq. Yəni bu arzularımız. Necə deyim, həyata keçib də ki, dədə baba torpağımıza gedərdik. Nə qədər qaçqınlarımız var, 2 milyondan çox qaçqınlarımız var. İndi bugün kimlərsə durub ağız əyir. Hə, ki nəyə görə Xankəndində Rus var, nəyə görə belə oldu? Ay, balam, sənin nə qədər torpaqların qayıdıb? Elə bil, 10%-in qalıb, o da bizdədir. O da bizdədir. Gecik tezi var. Yəni, bunu əsas gətirib burada insanların, cəmaatın, əhalinin onsuz da psixologiyasında dramalar var bu cəmaatın. Yəni, bir yandan pandemiya, bir yandan karantin, bir yandan bu məmurlar incidir, müharibə və indi gəlib ağız burun əyib əhalini ölkə başına qarşı qaldırmağı mən absurd bir şey sayıram. Niyə? Çünki günahkar məmurlardır. Bəli, bir toplum cəmaat var ki, onlar, necə sizə deyim, bir toplum cəmaat var ki, onlar elə o məmurların elə bir ki, kökündən gəliblər. Bu məmur səni incidir, sözünü dedə bunun üzrə. Qazimizdir, Ağayev Kamran Şakir oldu. 90 gün hərbidə olur, 44 gün sərasət döyüşüb. Yəni, tək o deyil, bir çox bölgələrdən gəlir. İndi mən birini misal gətirirəm. Ki, onun işi qalır. Yasamal icra heç belə mıx da eləməyir bu paylaşımdan sonra. Bir zəng eləyib bitirib axtarmayıb bizim qazimizi. Yasamal icra hakimi. Bilmirəm, heç adı nədir onun? Hə, Yasamal icra həkimi Ağayev
Kamran Şakiroğlu, bu biridir ha, mən sizə misal gətirirəm. Bir neçə qazilərimiz var, siz biri ilə maraqlanın ki, heç olmasa o birileri ürəklənsin də. Bu adam tankın, ölümün, qan qadanın qabağında sınmayıb, gəlib burada hansısa icra olsundursun. Olmaz axı belə. Adamın onsuz da kontuziyası var, adam onsuz da, yəni qazilərimiz bəli, bəziləri ayağını itirib, gözünü itirib, amma elələri var ki, salamat gəlib, amma onun psixologiyasında problemlər var. Psixoloji travmalar aldı, necə yəni, çörək yediyi adam 3 dəqiqə sonra yanında ölür. Bizim çürsün bu dəqiqə, qanın qadanın içindən gələn adamlardır. Olmaz, sahib çıxmalıyıq. Hər şeyə görə dövləti təhqir eləmək düz deyil. Bu məmurlar əgər azırsa yolunu, çaşırsa yolunu, yenidə cavab vermək lazımdır, işıqlandırmaq lazımdır. Yəni, çatdırmaq lazımdır. Bir binada, 5 mərtəbəli binada 10 dənə qapı olur. 10 qapı biri-biri ilə danışmır, dalaşır, qırğın eləyir. Bu, o demək deyil ki, dövlət günahkardır. Olmaz da o birlik ki var idi 44 gün, onu sındırmaq olmaz. Hansısa məmurlar cızığından çıxırsa, yolunu azırsa, konkret o məmurları demək lazımdır. Olur. Olur, çox nəticələr olur. Mən təşəkkür eləmək istəyirəm. Baxın, Perimdə yaşayan dostlarımız var ki, mən məmurları hələ demirəm. Sadəcə iş adamlarıdır. Onlar bir çox şəhid ailələrini himayəyə götürüblər, uşaqlarını himayəyə götürüblər. Bir çox, yəni tək biz yox, biz də xahişlər eləmişik, bir çox insanlar xahiş edib, evlər alıblar. Mən onlara təşəkkür edirəm. Daha sonra Bakıdan bəzi klinikalar, özəl klinikalardır ki, onlar qazilərimizə, şəhid ailələrimizə dəstək olmağa çalışırlar, onlara təşəkkür edirəm. Daha sonra fərd halında bəzi-bəzi insanlar müraciət edir, onlara təşəkkür edirəm. Bəli, olub, bəzi məmurları da biz çıxış eləmişik, fikrimizi bildirmişik. Yəni, bizim haqqımız yoxdur ki, məsələn, təhqir söyləyək. Amma tənqid borcumuzdur. Əgər yerində yanlışlıq varsa, biganəlik varsa, laqeydlik varsa, bu biganəlik, bu laqeydlik bugün qalib Azərbaycan dövlətinə qarşı olan bir, necə deyim, bu qalibiyyətə, bu qələbəyə kölgə salmaq deməkdir. Mən niyə susum? Yəni, hərdən görürsən, məni nə ağrıdır? Bir paylaşım eləyirəm, girirlər ki, hə, sən get artistliyi belə, çıxdı özünü reklam eləyir. Yəni, nəyimi, mən şəxsən nəyimi reklam eləyirəm. Mən Ali Başkomandanımı, Cənab Prezidentimi sevirəm, çünki o mənə illərlə arzusunda, həsrətində olduğum torpağımı qaytarıb. O məni qalib vətəndaş eləyib. Mən xaricə gedəndə, nə bilim, yaxın ölkələrə gedəndə adamın haradasa içində bir büzüklük, əzihlik olurdu. Bugün mən elə rahat, elə alma çıxam ki. Və əgər onun bu qələbəsinə kimsə, hansısa harın, hekəxana, kreslo məmuru xələl gətirirsə, mən niyə susum? Hansı, bəyəm, Azərbaycan Qanunlar Məcəlləsində yazılıb ki, aktrisa, aparıcı, kimsə fikrini bildirə bilməz? Harada yazılıb bu? Yəni, mənə bu insanları anlamıram. Ya bu insanlar da əqli, bilmirəm, qüsurları var və yaxud da ki, bu insanlar da düşmənlərdir. Düşmən toxumundan yaranandır. Əgər mənim canım yanırsa, ürəyim yanırsa, haqsızlığı görüb onu işıqlandırıramsa, bu mənim vətəndaş borcumdur. Və düşünürəm ki, hər bir qalib dövlətin qalib vətəndaşı bu mövqədə olmalıdır ki, sən, mən, o, nə dəxli var ki, peşəsində başı asıl olmayaraq. Bəli, mən bir aktrisa, tel aparıcı olaraq bugün susa bilmirəm. Niyə? Çünki şəhid qızıyam, 90-lardan bugünə o qədər problemlərlə rastlaşmışam. O qədər olub ki, məmur qapısında əzilmişik, saatlarla gözlədilmişik. Niyə? Niyə? O kresloda əyləşən məmur birbaşa şəhid ailəsinə borçludur.